Azərbaycan şəxsiyyətinə salam. İsraildə prezident seçkiləri başa çatdı. Və Knessetin 87 deputatının səs çoxluğu ilə İtxak Gertsak İsrailin 11-ci prezident seçildi. Bu istiqamətdə danışmaq niyyətimiz var və təbii ki, dost ölkə olaraq İsraildə baş verən siyasi hadisələr də bizim diqqətimizdədir. Elə ona görə də Real İnterviu'da siyasi ekspert Ariye Gutla İsrail'de keçirilmiş prezident seçkisiyle bağlı məqamlara toxunmaq niyetimiz var. Ariye Bey, her vaxtınız xeyir. Salam, her vaxtınız xeyir olsun. Maraqlı bir gündə danışırıq. Həm İsrail'de prezident seçkisi, həm de sizin 46 yaşınız bugün dərim tamam olur, üst üstə düşür. Sağ olun, çok sağ olun. Təbrik edirik birincisi. Günlətlər olsun, var olasınız. Buyurun. Və maraqlıdır. Düzdür, İsrail'de prezident seçkiləri öz qayda qanunlarına uyğun olaraq keçir. Amma məhz prezident seçkilərinin hal-hazırda koalisiya hökumətinin krizis danışıqları fonunda həyata keçirilməsinin bəlkə də müəyyən təsirləri olub prezident seçkisinə. Amma hər bir halda, ümumiyyətlə, bu seçkilər knessetdə necə keçirildi? Hansı formada baş verdi? Ümumiyyətlə, bilirsiniz ki, İsrail parlament respublikasıdır. Yəni, burada prezident, belə deyək də, formal xarakter daşıyır, amma önəmli bir rolu var. Prezidentin rolu ondan ibarətdir. Ümumiyyətlə, siz dediyiniz kimi, koalisiya dövründə, yəni koalisiyanın formalaşması dövründə prezidentin rolu çox önəmli olur. Bu baxımdan indiki prezident seçkilərində heç bir partiyanın bugün nümayəndəsi olmayan, vaxtilə Abuda partiyasının nümayəndəsi və rəhbəri olmuş İtxak Gertsak seçildi. Amma İtxak Gertsak bu vəzifəyə qədər siyasətlə məşğul olur. Arada siyasətdə oldu. Ümumiyyətlə, bu şəxsiyyət haqqında danışılanda onun ailəsi haqqında danışmaq lazımdır. Bu ailə demək olar ki, İsrailin intellektual və belə deyək də solçu partiyanın nümayəndələridir. Onun atası vaxtilə İsrailin BMT-də səfiri olub. Onun əmisi xaricişlər naziri olub. Və eyni zamanda sonda atası 6-cı İsrailin prezidenti seçilib. Xaim Gersin. Yəni bunlar, bu ailə faktik olaraq hər zaman siyasətin içində olub. İsxak Gersin evlə deyək də, yəni tarixinə baxsaq, İsxak Gersin onun ilk işi Şimon Peres, rəhmətlik Şimon Peres'in köməkçisi olub. Ondan sonra yavaş-yavaş deputat olub, Knessetin deputatı olub. Knessetin deputatı olandan sonra Avuda partiyasından turizm naziri olub, ondan başqa sosial təminat naziri olub və sonra da isə faktiki olaraq Ehud Barak'ın çox yaxın adamlarından olub. Ehud Barak bilirsiniz ki, İsrailin baş naziri olub, balaca bir müddət olub, amma ondan öncə belə deyək də, Nəçənli Genştab olub İsrailin. Eyni zamanda İsxak Gertsak özü əskəridə olub və kəşfiyyatda çalışıb. Mayordur, yəni bilirsiniz ki, İsrail siyasətində əskər getməsən sənin gələcəyin yoxdur. Bu belədir de İsrail siyasətində. Ona görə yəni xeyli müddət kəşfiyyatda çalışıb və sonradan İsxak Gertsak'ın atası BMT-yə səfir gedəndə o da onunla gedib. Aydındır ki, orada bütün əlaqələr, Amerikada olan əlaqələrə mümkündür və var. Eyni zamanda New York Universitetində bitirib orada. Eyni zamanda burada Tel Aviv Universitetini bitirib. Demək olar ki, son dövrlər o İsxak Ehud Barak'ın çox yaxın adamlarından biri olub. Biz ki, Ehud Barak Azərbaycanla olan əlaqələrində də çox böyük və mühüm rolu var. Və mən də inanıram ki, İsxak Gertsak indi İsrailin 11-ci prezidenti olan dövrdən İsrail-Azərbaycan əlaqələr daha da güclənəcək, daha da inkişaf edəcək. Bu bizim çox böyük bir işimizdir və mən inanıram ki, burada bizim Azərbaycan diasporası da aktiv iştirak edəcək. Və
Ve böylelikle bugün İshak Herzog, yani bu vazifeye kadar İshak Herzog sahnut, bilirsiniz ki Yahudi Təşkil, büyükse Yahudi Təşkil, dünya Yahudi Təşkilatı var, sahnut. Ve bu təşkilat özü-özlüğünde dünyada olan Yahudilerin İsrail'e köçməyinde çok büyük bir köməkdir. Ve bu təşkilatın rəhbəri olub ve bu vəzifə demək olar ki, nazir səviyyəsində olan bir vəzifədir. Ve bu vəzifəyə onu vaxtıyla Binyamin Netanyahu təklif etmişdi. Vaxtıyla Binyamin Netanyahu ve İshak Herzog siyasi belə deyək də siyasi sapernik oldular, ama dövr keçəndən sonra Netanyahu məhz onu təklif etdi ki, bu təşkilata rəhbərlik etdi. Və 2014-cü ildən bu yana bu günə qədər İshak Herzog bu təşkilatın rəhbəri olub. Onun çox gözəl xarici əlaqələri var. Amerikada gözəl əlaqələri var. Xarici İşlər Nazirliyində aydındır ki, bütün bu əlaqələr güclüdür. Buna görə mən açığı çox istəyirdim ki, o elə olsun. Ona görə ki, onunla bərabər bir xanım da vermişdi öz təklifini ki, o da seçilsin. Amma ona yalnız 27 nəfər səs verdi. Bu eyni zamanda İshak Herzog'un nə qədər siyasi baxımdan güclü olduğunu, yəni partiyalar arasında güclü olduğunu bir daha təsdiq edir. Və biz də inanırıq ki, bu bizə və İsrail-Azərbaycan arasında olan gözəl əlaqələrə yalnız və yalnız güc verəcək. Aliyev, bir maraqlı məqamı da mən şahid oldum seçkilər məqamında. Likud, Tikva Xadaş, Meretz partiyaları bəyan edirlər ki, biz öz deputatlarımıza, Knesetdə olan deputatlarımıza seçim azadlığı vermişik və onlar kimə istəsələr səs verə bilərlər. Siyasətdə bu çox nadir hallarda rast gəlinən bir məqamlardandır ki, partiyalar hansısa bir namizədə dəstəklənmir. Bunu necə qiymətləndirmək olar? Mən sizə deyim də, bu sırf indiki siyasi vəziyyətlə bağlıdır. Bilirsiniz ki, bilirsiniz, İsraildə Netanyahu 12 il hakimiyyətdə oldu və sonda hökuməti qura bilmədilər. Yəni orada 3-4 nəfər olsaydı, Netanyahu hökuməti qurulacaq. Amma orada bilirsiniz, Netanyahu'ya qarşı qüvvələr var. Mən məsələn, onları o qədər dəstəkləmirəm və düşünürəm ki, Netanyahu'nun İsrail'e etdiyini heç kim etmir. Yani təsəvvür edin ki, biz bugün koronavirus olmayan bir ölkədə yaşayırız. Bir il bundan öncə biz hamımız girmişdik otaqlara və bayra da çıxmırdıq. Yani bugün İsrail dünyanın demək olar ki, birinci ölkəsidir ki, koronavirustan canını qurtardı. Yalnız buna görə Netanyahu'nu seçmək lazımdır. Mən belə yani bir siyasi şərtçi kimi belə düşünürəm. Ona görə ki, çox sol demək lazım idi buna görə. Amma görürsünüz, İsrail siyasəti biraz mozaik bir siyasətdir. Ona görə burada nə baş verir, sona qədər bilinmək olmur. Və fakt oldu ki, Netanyahu hökuməti qura bilmədi. Qura bilmədi və İsrailin qanununa görə o qura bilmirsə, onu opozisiya nümayəndələrinə verirlər, müxalifətə verirlər. Və bu müxalifətə verildi verildi Lapida. Bu Atit partiyasının, Yeş Atit partiyasının rəhbəri. Onların parlamentdə yalnız 19 mandatı var. Yəni Likudun orada deyək ki 31 mandatı vardısa, bunların yalnız 19. İndi bunlar belə deyək ki, Netanyahu'nu siyasi arenadan çıxartmaq üçün bütün bu balaca partiyalar birləşdi ki, yalnız Netanyahu olmaz. Yalnız Netanyahu olmaz. Və təəssüflər olsun ki, elə də baş verdi və bugün İsrail siyasətini balaca partiyalar faktik olaraq təmsil edir. İndi məsələn, indi Lapid gəlib, Lapid özü qura bilmir hökuməti. Lapid hökuməti qurmaq üçün başqa partiyalardan da istifadə elədi. Yəni burada həm Ərəb partiyaları oldu, həm Atikva, sizin dediyiniz partiya, eyni zamanda Avigdor Liberman'ın partiyası. Yəni bu partiyalar heç bir zaman bir yerdə birləşməmişdi. Yəni bu bir fenomenal bir şeydir yəni İsrail siyasətində. Düzdür,
Bu hala formalaşmayıp yani ona gelir ama bir iki gün vakit lazım olacak ki görek mesele nereye çıkıyor. Ona göre ki bizim dostumuz Avigdor Lieberman Maliye Naziri olacak. Harici İşler Naziri Lapid olacak. Bakmayarak ki Lapid'in 19 mandatı var. Yani bu hükümeti kurmak namına o özü birinci baş nazir olmadan çekindi. Ve Bennett'e verildi bunu. Naftali Bennett'e bu Ayamina partiyasıdır. Bu da bir maraklı bir böyle deyik de, İsrail siyasetinin bir fenomenidir ki hiçbir zaman İsrail siyasetinde böyle şey baş vermeyip ki 6 mandatı yani 6 yeri olan partiyanın rehberi gelip baş nazir olur. Başa düşürsünüz. Yani bunların arasında olan böyle bir mücadeledir ki bir yarım sen olacaksan bir yarım da ben olacağım. Şimdi Lapid bunu kurmak için öz vazifesini de verdi Naftali Bennett'e ki sen o baş nazir, ben ise olacağım Xarici İşler Naziri. Ben böyle deyip de bu benim yine de şahsi fikrimdi ki aydındır ki İsrail'de sistem çalışır, Xarici İşler Naziri nazirliği sistemi çalışır. Ama Netanyahu kadar, Netanyahu'nun seviyesine kadar bu siyasetçilerin hiçbirinin gücü yok. Burada yalnız ben iş ilerdim, yalnız Avigdor Lieberman. Yani bu Avigdor Lieberman'ın diye kadar hem Xarici İşler Naziri olup hem Müdafiye Naziri olup. Ona göre onun bu tecrübesi var ortada. Ben de ona göre bu vaziyette hamı deyir ki İsrail'de solcu parti yani solcu hükümet formalaşır. Ben açığı inanmıyorum ki bu hükümet çok çeker. Yani bu benim şahsi fikrimdi. Ben inanıyorum bilirsiniz insanlar artık 4 defa seçkiye gelirler. İnsanların korkusu var ki 4 defa seçkiye bağlan yani böyle hükümeti bağlamasa yine de seçkiye gelmek lazım. İnsanlar artık 5 defa yani 2 yıl arasında 5 defa seçkilere gitmek insanlar için çok çetin. Ben onu başa düşüyorum. Elektorat artık bunu kabul edemiyor. Ona göre hamı der ki artık hükümet formalaşıp hiç ne kalmayıp ama balaca sağda solda problemler var. Hamı der ki artık Netanyahu'nun erası bitti. Ben böyle düşünmüyorum açıkçası. Ben hesap edirim ki bu hükümet çok çekmeyecek ve Netanyahu yeniden hakimiyete gelecek. Bu indi benim şahsi fikrimdi. Indi böyle deyildi. Benim gördüğüm kadar böyle. Ona göre yani sizin sualınıza cevap olarak yani bu ilk seçki oldu ki İsrail'de siyasi partilerin numayenleri değil, ayrı ayrı adamlar geldi bu prezident seçkilerinde iştirak etti. Ona göre bakmayarak ki İtsak Herzog'un geçmiş hayatı var ve bu geçmiş hayat Avoda Partisi ile bağlıdır. Ama ben de hesap ederim ki onun plusu ondaydı ki o hem devletçiliği temsil edilir hem aynı zamanda çok güzel harici alakaları var ve aynı zamanda bu mesela indiki baş nazir olan Benjamin Netanyahu'yla çok yaxşı dost alakalarında mümkün. Ona göre bu bakımdan hamı ona ses verdi ve #227 formatında İtsak Herzog İsrail'in prezidenti seçildi. Bir məqamda dəqiqləşdirmək istəyirəm. Bəlli məsələdir ki, İtsak Herzog vaxtilə Avoda partiyasının lideri olub. Plus hal-hazırda dünya yahudilərini faktiki özündə birləşdirən Soxnutun lideridir. Və plus nəzərə alaq ki, məhz Soxnutun lideri olduğuna görə dünyada onun əlaqələri çox güclü formada qurulub. Helal. Və bütün bunlardan çıxış eləsək, səhv eləməsə İsrail qanunlarına görə yeni seçilən prezident parlament deputatlarından birinə yeni hökumətin formalaşdırılması tapşırığını verir və həmin şəxs yeni hökuməti formalaşdırmalıdır. İstisna etmək olmaz ki, yenidən İtsak Herzog məhz Benjamin Netanyahu'nu partiyasını və yaxud hətta öz partiyasından belə kimlərdənsə yeni koalisiya hökuməti formalaşdırsın və artıq bu özəyi təşkil etsin İsrail hökumətində. Mən sizə deyim ki, İtsak Herzog'un
Düzdür, bugün seçilip ama onun belediyede prezident olmasına bir ay var. Ha. Yani bir ay ərzində bu vəzifəni indiki prezident Ruven Rivlin devam ettirir ve faktik olarak her şey indi hele ki Ruven Rivlin'in elindedir. Burada yani değiştirme mümkün değil. Ve aynı zamanda bilirsiniz insanlar burada artık seçkilerden yorulurlar. Yorulduklarına göre artık deyirler ki bir hükümet yaranacak. Təsəvvür edin ki, İsrail kimi dövlətdə 2,5 il büdcə yoxdur. Ölkə büdcəsiz yaşayır. 2,5 il. Bunun özü çok büyük, yani iqtisadiyyata da təsir edir, hakimiyyətin özünə də təsir edir. Ona göre məndə belə düşüncə var ki, indi bu partiyalar hansılar ki, heç bir zaman bir yerdə oturmazlar. Təsəvvür edir ki, həm Meres partiyası, həm Liberman'ın partiyası bir kabinette oturacak. Bunlar hiçbir zaman birbirine salam da vermirdiler. Ama ne diyorsan siyaset dedir. Siyaset öyle bir şeydir ki burada bir kompromise gitmek lazımdır. Ve faktik olarak bunlar birbirine karşı kompromise gittiler. Ve tezahürün ki Ərəb partiları da bugün indi bu hükümete destek vermeye hazır. Və mənə indi maraqlı bir məqam da var. Məhz həqiqətən də baxmayaraq ki, büdcə ilə bağlı müəyyən problemlər var təsdiqlənməyər. Baxmayaraq ki, bir sıra, hətta xırda partiyalar belə təsəvvür eləmədiyi bir formada hökumətin lider funksiyalarını özlərində daşımaq imkanına malikdirlər. Amma nəzərə alaq ki, İsrailin özü bir qayda olaraq hansısa bir problem yarananda konsolidasiyanı çox gözəl bacarır. Və bəli, o elə. Size öyle gelmir mi ki, yeni prezident məhz İsrail'in, Yahudilerin konsolidasiyaya getme imkanlarından çok güzel istifade edip tam yeni bir hükümet kurabilir. Hatta ola bilər ki, yine de seçkilər olmasın. Ola bilər. Sadece olarak, konkret olarak kanunların da əksinə gelip yalnız ve yalnız hükümeti qurub, vəziyyəti normallaşdırmaq, stabilləşdirmək xətrinə bu adımı ata bilərlər. Mən sizə deyim də, İsrail prezidentinin statusu yalnız hökuməti bir siyasətçidən o biri siyasətçiyə hökumətin qurulması üçün bir formatdır. Yəni o özü heç nə həll eləmir. Ya o faktiki olaraq deyək ki, siyasi panoramaya baxır və görür ki, siyasi panoramada vəziyyət belədir. Yəni hamı görür ki, Netanyahu-ya bugün 2 milyon adam səs verir. Bu partiyaların bir yerde elədiyini, yani onlar götürdüğü səsləri heç kim o kadar, Netanyahu kadar kazanmıyor. Tam onu bilir. Ve Netanyahu neye esaslanır? Netanyahu deyir ki, burada sağ partiyalar yalnız ve yalnız Netanyahu seçilmeye belə gidip sağçılar əvəzindən solçularla da işlemeye hazır. Yani belə bir belə mən ona deyərdim, siyasi bir alverin başa düşürdüm. Yəni o adamlar ki, ömrü boyu hər zaman sağçı olublar, gəlib solçularla bir hökumətdə oturacaqlar. İndi bu hökumət nə qədər çəkəcək, o da bilinmir. Ona görə ki, burada Ərəb partiyaları dəstək verir. İndi sabah Allah eləməsin, balaca bir müharibə başladı. Ərəb partiyaları deyəcək, yox, biz sizi dəstək vermiyoruz. Onlar dəstək verməyən kimi hökumət dağılır, başa düşürüz. Yəni, çok böyle fragile dedi. İngilizler ona fragile diyor. Yani hrupki dertinden artık. O bakımdan ben inanmıyorum ki yani burada prezidentin rolü oldu ki yine onsuz da bu hiç gerçi bu vaxta kadar ben hamı belə inanır ki bir haftaya artık hükümet olacak. Bir haftaya hükümet olacak ve artık Ruben'in ahırıncı işini görecek ve hakimiyyətdən gedəcək. Biz ki, İsrail'də prezident 7 il ola bilər, yalnız 7 il parlament tərəfindən seçilir. Ona görə biz ümidliyik ki, İsrail xalqı üçün, İsrail insanı üçün belə deyək də, bu hökumət yaxşı hökumət olacaq. Amma belə deyək də, içəridə mən biraz bir balaca siyasətdən başım çıxdığı üçün mən biraz inanmıram. Yəni, həddindən artıq o partiyalar birləşib ki, bunlar bir-birinə heç bir zaman oturmayıblar.
Şimdi bunlar bir hükümette oturmalıdırlar. Buna göre bu biraz çetin olacak. Özellikle böyle deyik de, Netanyahu buna her zaman deyir ki, bir hükümetin bir başçısı olmalıdır. Yani sen bir il yarım olacaksan, sonra gideceksen senin yerine başkası olacak. Bu yani Netanyahu'nun düşüncesi için gösterir ki, yani bu ortada problem var. Yani problemlerle yaşayacak. Görək də, vaxt göstərək inşallah. Mən minnətdaram sizə. Uğurlar. Mən də sizə minnətdaram. Çox sağ olun. Var olasın. Sağ olun. Hamıya sağlıklar. Sağ olun. Siyasi ekspert Ariye Gudla məhz İsrail'de keçirilən prezident seçkisi barisində danışdıq və bu danışmaq əsasında mən bir fikir mənimlə beynimdə dolaşırdı. Bəli, İsrail'de hansısa siyasi böhran və yaxud da ki, hansısa bir problemlər ola bilər. Amma nəzərdən qaçırmaq və əsla yaddan çıxarmaq lazım deyil ki, İsrail özü güclü dövlətdir və hər bir problemini asan ya çətin fərq eləməz. Ondan üzə ağ çıxa bilir. Salamat qalın, əsas odur.